Jurnalist Aydin Caniyev 20 yanvar hadisəsinin canlı şahidlərindən biridir. Həmin dövrlərdə nəşr olunan kommunist qəzetində çalışırdı və buraxılışa məsul şəxslərdən biri idi. Deyir ki, yanvarın 19-unda qəzet çapı hazırlansa da bunu reallaşdırmaq mümkün olmadı. Komendant şati qarışıq vəziyyət qəzetin nəşrinə mane oldu. Aydın Caniyevin sözlərinə görə jurnalist Məzahir Süleymanzadənin rəhbərliyi ilə anidən yeni bir qəzet nəşr etmək iddiasında olurlar. Çətinliklə də olsa çap olunan Səhər qəzetində baş verən hadisələr bütünlüklə işıqlandırılır. Məzahir Süleymanzadə bu 30 ildə ə, həm də ona görə əzizdir ki, vaxtında və anında lazım olan qərarı verə bildi. Səhərisi ə şəhidlər xiyabanının tərəfdə Hidayət televuzionu və Şakir Yaqubovun ikisi də Azərbaycan jurnalistikasının nəhəng imzaları idi. Onda da indi də o maşınlar sırasındadılar. Onlar maşının bagajını açıp paylıyıblar. Əzim dayının maşınında o Volqa idi. Onda indi bagajını açıp paylıyıblar. Biz 20 yanvara təkcə rus qoşunun Azərbaycanın ideyalarını tapdaması kimi baxmırıq. Həm də Azərbaycanda insanların dirəniş və qalib gəlmə məharəti ilə görə dəyərləndirməli O dövrlərdə həm də universitetdə oxuyan jurnalist Aidən Cəniyev tələbə yoldaşları ilə birlikdə küçələrə çıxıb hadisələrə şahidlik edirlər. Hətta qorxmadan, çəkinmədən tankların qarşısına keçirlər. Ağlımızda o idi ki, biz tankın qabağına çıxsaq, tanklar yerilməyəcək üstümü. Yəni mənlə qardaşım idi deyə, dedi ki, yaxşı Aidən gəlirsə, Şahid din evdə qalsın, qardaş qalsın da, nə olursa biri evdə diri qalsın. Vurulan Azərbaycanlı bir addım da irəli yoxulurdu ki, torpağı öz boyu qədər xilas eləsin. İkinci yanvara bu kontekstdən baxmaq lazımdır. Faciədən daha çox qəhrəmanlıq tarixi kimi baxmaq lazımdır. Beləliklə 20 yanvar hadisəsi xalqımızın iradəsinin sarsılmazlığını nümayiş etdirən tarix oldu. Bu hadisə Azərbaycanın milli kimliyinin formalaşmasında da həll edici rol oynadı.